Hamıyı salamlayıram. Mənim adım Riyad Ağayevdir. Azərbaycanlıyam, Qarnada yaşayıram. Müharibə başlayandan ilk gündən döyüşlərə qoşulmuşam. Riyad, müharibədən qabaq nə ilə məşğul olurdun? Tikintidə işləmişəm. Heçin belə. Neçə ildir Ukraynadasan? 6 il. 6 ildir burada yaşayıram. Sadəcə mən fikirləşdim ki, misal üçün mən Azərbaycana qaçsam, sonra özüm-özümə necə güzgüdə heç baxa bilmərəm, çünki neçə ildir burada yaşayıram, necə qoyub gedəsəm. Vaxtı ilə Qarabağ müharibəsində də iştirak eləmişəm, orada yaralanmışam ayağımın ikisindən. Mədə bayınqamatda Ukrayna soruşanda ki, kimdə nəsə təcrübə var, mən deyim ki, mən Qarabağda iştirak eləmişəm. Komandir sözü sevindi ki, o şey olmaya sən özümdə apardım. Deməli, İrpenə girəndə biz, orada yaşın koridor vermişdi ruslar ki, dinç əhali. İnsanları təxliyə edəsində. Biz elə maşınları saxladıq qırağda, tökülüşdü məşəyə ki, millət keçsin, biz sonra girək şəhərə daxil olaq. Elə millət gedəndə başladı ruslar onlara mina notla, nə bilim, artilleri zar, hamısı bu yazıb millətin başını tökülər. Orada bir dənə qadının ayağı bir yana uçdu, nə bilim. Fikirləşirsək ki, misal üçün siz bunu icazə vermişsiniz, hansı danışılıqdır. Bu millət çıxır, özü orada körpə uşaqlar, plan beş imkan. Heç nə başladılar olmağa yazıb, millət töküldü olan məşəyə. Bizlər orada manevri gözlədik, sakitləşdik, başladı biraz kömək elədik ki, cəmadə tez-tez maşınlara yükləyib, çıxsınlar. Onlar çıxandan sonra biz sıra girdik yerlərə. Gələk kimi yadındadır ki, bu necə olan bir şeydir ki, bu, özünüz icazə verirsiniz bu millətə ki, yani çıxın. Biz hərbiçilərlə söhbətimizi davam edirik, amma ki, belə bir şey deyirlər. Millət də öyrən. Yəni, Ukrayna ordusunda döyüşən azərbaycanlılar təxminən? Şəxsən mən tanıdığım, mənə bir yerdə döyüşən Elnur Həsənov. İndi şəhid olub, Allah ona rəhmət eləsin. Çox Allah rəhmət eləsin. Zabit idi, leytinant səhvən, əmirəmsə, 2-ci Qarabağ müharibəsində iştirak edir. Elə oradan gəlmişdi, qayıtmışdı ki, burada dinç yaşasın ailəsi ilə, o da orada müharibə başladı. Çox belə yaxşı oğlanı. Yenə kimi yaxındadır. Birinci onu görəndə məndən soruşdu. Bizim batalyonda erməni var. Dedim, yox. Olsa mənə xəbər elə, onu vuracaq. Yaxşı. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Çox belə. Bay-bay oğlanı. Döyüş zamanı əks cəbhədə rastlar heç azərbaycanlı gəlinmi? Balançorlar kimi. Olur da. Yox, Rusiya tərəfdən mən. Rusiya tərəfdən. Yox, yalan görəm. Ancaq bu rətlardır, ruslardır, mən qarşına çıxan. Şəxsən Azərbaycanlı Riyad, ilk gün yadıma gəlir, müharibənin başlanğıcı. Çox yaxşı yadıma gəlir, çünki elə Kiyevdə döyüş gedirdi. Gecə ayın 25-dən 26-sına gecə. Nivki metrosunun yanında parkda. Elə mən də orada iştirak edəmişəm. Ona görə çox yaxşı yadıma gəlir. Xatırlayardın zəhmət olmasa bizim Kanal 10 üçün, izləyiciləri üçün? Deməli, gecə saat 2-də Rus divisionlu qrupan tankı girdi şəhərə. Şəhərə girdi, hərbiçilər bilirdi, bıraqlar onun mostunun altına, başladılar döyüşməyə. Başladılar onunla, tank mostunun altında deyəndi, ona görə onu nə cevilinlə, nə qrandamotla vurmaq olmurdu. Tank başladı işləməyə, binalara, hara gəldi atırdı, aradasa yalan olmasın, bir 16-18-dən bistirəb olurdu. Sonra bir dər, bizə cevilinlə onu vurdular, partladılar, Rus dərqə şıntıları başladılar qaçmağa oradılar. Və qaçanda onları bir-bir hamısını vurdular. Bizim qrupda elə Kakras parkın içində onları qarşılayır. Çünki o gündə heç kim yaddan çıxarmıdır. Çünki biz ora gedəndə bizim məqsədimiz idi cəmatın pasportunu yoxlamaq. Heç kim gözləmirdi ki, ilk gündən Rus hərbiçiləri Kiyevin mərkəzində qeyd olunur. Mənlə müsahibəni Kanal 13-də izləyə bilərsiniz.
Salam göndər dostlara, doğmalara, tanışlara salam göndər. Mamadan başqa, çünki mama elə bilir ki, mən Polşadayım, qaçqın kimi qaçmışam. Bu saat bütün Azərbaycan ürəyi sizinlədir və Azərbaycan xalqı, Azərbaycanlılar daim dualar edir və tezliklə bu müharibənin bizim Ukrayna xalqının qələbəsi ilə başa çatmasını arzulayırlar. Sizə uğurlar və qələbə xəbərini gözləyirik. Gələcəkdə də kanal 13-də inşallah səndən qələbə xəbərlərini eşidək. İnşallah. Sağ ol, var ol qardaşım. Sağ ol.